Bugünləri Şuşada erməni terrorçusu Noray Mirzayan qumbara ataraq Azərbaycanın 3 hərbçisini yaralayıb. Buradan mən sual eləmək istəyirəm İlham Əliyevə. İlham Əliyev, bəs münaqişə həll olunmuşdu. Bəs düşmən kapitulyasiya imza atmışdı, düşmənin onurğa sümüyünü sındırmışdınız. Bəs necə olur ki, bugünləri Şuşa yolunda erməni mənim əsgərimə qumbara ataraq onları yaralayır. Bunun məsuliyyətini birbaşa siz daşıyırsınız və sizin hakimiyyət daşıyır. Çünki bu xalqı qələbə eyforiyasına salan sizlər olmuşsunuz və xalqı aldadanlar da məhz sizlərsiniz. Çünki deyirsiniz ki, Qarabağ Azərbaycandır, münaqişə tam həll olunub, amma digər torpaqlarımız hələ düşmən tapdağından azad edilməyib. Bu Azərbaycan xalqının gənc nəsillərini yalan uydurmalarınızla alladırsınız. Bugünləri bu terrorçu hansı ölkənin qanunlarına görə məsuliyyət daşıyacaq? Mənə bu çox maraqlıdır və Azərbaycan hakimiyyətindən mən bu qərarı, bu addımları gözləyirəm. Rusiyanın mı, Ermənistanın mı, yoxsa Azərbaycanın mı? Təbii ki, o terrorçu Azərbaycana gəlsə, onu buraxacaqsınız. Azad eləyəcəksiniz. Çünki sizin ermənilərə simpatiyanız var. Siz əsl Azərbaycanlıları Azərbaycan türmələrində işgəncə verdirib öldürənlərsiniz. Amma erməni terrorçularını, 60 nəfərini, hamısını azad elədiniz. Azərbaycan xalqının kasıb balalarını, bürləri, hansı ki Şuşa blokadadadır, Şuşanın 38 kəndi var, Şuşa şəhəri və 4 kəndi bizdədir. Şuşanın 34 kəndi ermənilərdədir. Və eləcə də Kəlbəcərin 30 kəndi zod zavodu ilə birlikdə ermənilərdədir. Laçının 70% və Laçın koridoru, Zəngilanın 7 kəndi, Qazaxın 7 kəndi, Daşaltı, Xankəndi, Xocavənd, Ağdərə, Əsgəran, qan yaddaşımız Xocalı. Hansı ki büyüler düşman tapdağı altındadır. Ve büyüleri Azerbaycan ordusu yaxşı bilir orada neler baş verir. Siz ise öz hakimiyetinizi korumak için Rus sülhməramlarını getirip orada yerleştirdiniz. Niye? Sizin hakimiyetinizi korusunlar diye. Bakın, T diktatör of Azerbaycan. Yani siz Azerbaycan halkının diktatörüsünüz. Siz Azerbaycan halkını mehve aparırsınız. Bunu bilirsiniz. Ve bu halk gece tez kalkacak. Ve sizin çıkış yolunuz bilin ki olmayacak. Necə ki siz öz evlatlarınızı müharibə vaxtı yayındırdınız müharibədən. Ve bugünləri qarda, çolğunda xidmət eləyənlər də kasıb balalarıdır. Bir dənə nazirin balasını göstərin mənə ki, orada xidmət eləyir. Bir dənə deputatın balasını, icra başçısının balasını göstərin. Nazirlərin, eləcə də İlham Əliyev öz oğlu göstər ki, orada xidmət eləyir. Qarda, çolğunda, palatkanın içində. Hamısı Azərbaycanın kasıb balalarıdır, orada xidmət eləyən. Qurban olasan o kasıb balalarına. Nə qədər? Susacağıq. O qədər də baba Əliyevlər. Baba bunlar. Baba iki dənə. İlham Əliyev və Mehriban Əliyeva. Bax bunlar Azərbaycan xalqını məhv eləyəcəklər. Bunu ayılın. Bilin. Orada qulluq eləyən sənin oğlundur. Sənin dayın oğludur. Xalan oğludur. Bibin oğludur. Bu hakimiyyətdən qorxmaq lazım deyil. Bu hakimiyyətin üzərinə getmək lazımdır.